Əgər nəzərə alsaq ki, region dövlətlərinin problemləri regionda həll olmalıdır, ölkə prezidenti İlham Əliyevin üç formatını təklif eləməsi və region dövlətlərinin bu formata dəstək verməsi bilavasitə, baxmayaraq ki, Ermənistan bu məsələyə müəyyən etirazlarını bildirsə də, amma üç formatı çərçivəsində İranda da, Rusiyada da danışıqlar aparılır, görüşlər keçirilir. Vaxtı ilə Gürcüstan bu formatda iştirakdan imtina eləmiş olsa da, bugünkü situasiya tamamilə fərqlidir. Və qeyd elədi Akim əlindəki artıq qərb dövlətləri Gürcüstana sanksiyalar tətbiq eləmək, Gürcüstanda hətta belə bir açıq çağırışlar var ki, dövlət çevrilişi növbəri bir məxməri inqilab həyata keçirmək cəhdləri var və bu da çox maraqlı bir faktordur ki, Rusiya bir qonşu dövlət olaraq əgər Gürcüstanın daxilində belə bir qarşı durma yararsa, ona yardım eləməyi öz üzərinə götürür. Təsəvvür edin, xarici agentlər barədə, yəni dövlətin təhlükəsindən əlaqədar olaraq qanun layihəsinin qəbul olunmasından sonra Qərbin Gürcüstana təhdidləri artdı, Gürcüstanın Avropaya inteqrasiyası dayandırıldı, sanksiyaların tətbiq olunması çağırışları baş verdi. Belə bir şəraitdə Gürcüstan sözün əsl mənasında Qərbin açıq simasını, ona qarşı olan mövqeyinin hansı şəkildə olduğunu bir daha özü üçün dərk elədi. Və bu nöqtəyə nəzərdən də hesab edirəm, əvvəlki üç formatında iştirak eləmən Gürcüstan real situasiyadan asılı olaraq həmin formatda iştirak eləmək və region dövlətlərinin problemlərinin məhz regionda həll olunması üçün bu işdə düzgün siyasət aparmağa özünün vəzifə borcu hesab edəcəkdir. Çünki şərait bu gün onu qəbul etdirir. Gürcüstan vaxtı ilə Rusiyanın onun iki subyektinin nəzarətindən çıxmasında günahlandırıb həmin formatdan imtina eləsə də, bugünkü situasiya onu göstərir ki, Gürcüstan məhz özünün çıxış yolunu, bir dövlət olaraq öz müstəqilliyini və suverenin hüquqlarının qorunması üçün həmin formatda iştirak eləməyi özünün siyasi prioriteti hesab edir.